milləti millət eləyən onun böyük övladlarıdır. Bəzən xalqın 3-5 böyük övladı istedadıyla, yaratdıqlarıyla, şöhrətiylə, yüz minlərlə, milyonlarla insanın edə bilmədiyini edə bilir. Bəzən kiçik bir ölkənin, azsaylı bir xalqın yetişdirdiyi insan, öz qüdrəti ilə xalqını da, yurdunu da olduğundan qat-qat əzəmətli, qat-qat güclü göstərə bilir. Heydər Əliyevlə Azərbaycan olduğundan da böyük görünürdü. Çünki Azərbaycanı tarix içərisində böyük etmiş bütün dəyərlərə ən dərin sayğı və sevgi həmişə unudulmaz Heydər Əliyevin içərisində idi. O, bu vətəni çox sevirdi. Adicə, Azərbaycan sözünü elə ləzzətlə, şövqlə tələffüz edirdi ki, sanki bütöv bir şiir oxuyurdu. Və bu söz onun üçün də, elə həqiqi mənasında da heç vəclə adi deyil. Heydər Əliyev özü qeyri-adi olduğundan, özü möhtəşəm olduğundan, bu vətəni bütün ləyaqəti və gözəlliyi ilə göstərən hər nə var, onlara doğru daim can atırdı. Ulu Öndər əbədi ömrünün 95-ci ilini başa vurur, yüzünə bir addım da yaxınlaşır. Dünən də belə idi, bugün də belədir və əlbəttə ki, sabahlarda da belə qalacaq. Heydər Əliyev adı və şöhrəti Azərbaycan üçün ən parlaq iftixar qaynağı olaraq yaşayacaq. İllər öncə Heydər Əliyevi andığımız günlərdən birində onun adını daşıyan yeni məktəb litsey açılırdı. Dayanmışdım Ulu Öndərin abidəsinin önündə. Müəllim qarşısında dayanan kimi dayanmışdım və o böyük millət müəllimindən danışırdım. Danışırdım və bilirdim ki, lap az sonra indi səsləri xatiriyə çevrilmiş daha bir neçə nəfər gələcək. Ulu Öndəri anacaqlar. Elə onlar da mənim kimi, müəllim qarşısında dayanan kimi, hesabat verən kimi həyəcanla danışacaqlar. Sağlıq olsun, Heydər Əliyevli hələ o qədər günlərimiz olacaq ki, gecik tezi var, o səsləri, o xatirələri də eşitdirəcəyim sizə. Hələlik isə 10 ildən də biraz o yana qayıdıram. Böyük Heydər Əliyevin, ustadın, millət müəlliminin abidəsi önündə təkəm, düşünürəm, danışıram. Millət rəhbəri, böyük tarixi şəxsiyyət Heydər Əliyev məmləkət-məmləkət gəzirdi, şəhər-şəhər dolanırdı, xəritələrin qarşısında dayanırdı, dünya xəritəsinin qarşısında dayanırdı, Cənubi Qafqazın xəritəsinin qarşısında dayanırdı, Azərbaycan xəritəsinin qarşısında dayanırdı. Dünyanın ən mötəbər kürsülərində, əlində tarix müəllimi kimi çubuq tutaraq xəritə qarşısında məmləkətimizi göstərirdi, Azərbaycanı nişan verirdi, ölkəmizin tarixini danışırdı, ölkəmizi tanıdırdı dünyaya. Bir tarix müəllimi kimi Heydər Əliyev ömrü boyu Azərbaycanı Azərbaycana tanıtmaq və Azərbaycanı dünyaya tanıtmaq, dünyaya tanıdaraq sevdirmək yolunda çalışdı. Tarix bir yoldur, tarix bir kitabdır, oxunduqca oxunası bir kitabdır. Yadıma Azərbaycan şairinin unudulmaz misrası düşür. Oxuyun bir qızıl kitab əmmə. Bu Azərbaycanın tarixidir. Daim oxunmalı olan bir qızıl kitab. Heydər Əliyevin millətimizə, gəncliyimizə, sabahki nəsillərə əbədi tövsiyyəsi idi ki, tarixinizi yaxşı bilin, tarixinizi yaxşı öyrənin, tarixinizin qədrini uca tutun.
bu qızıl kitabı hər zaman oxuyum. Və Heydər Əliyevi düşünürkən, onun tarix içərisindəki böyük mistiyası haqqında bir daha fikrə dalırkən bir qənaət də yaranır. Azərbaycan tarixinin o qızıl kitabının ən şərəfli fəsillərindən biri tarix qurucusu, böyük tarix adamı Heydər Əliyevin özünün adı ilə, özünün keçdiyi yolla, özünün böyük şəxsiyyəti ilə bağlıdır. O səhifəni, o fəsli həmişə diqqətlə oxuyun. Millətimiz Azərbaycan tarixi kitabının Heydər Əliyev fəslini dönə-dönə diqqətlə oxuduqca, oradan öyrəndikcə daim gücü artacaq, inamı artacaq, sabah içərisində həmişə başı uca olacaq. Sənin adın nəziz, yurdun hər yerində sən, sən xalqın ürəyində, sevgi tək dərində sən. Vətənin hər övladı, sənin doğma balandır. Yenilməz dövlətimiz səndən bizə qalandır. Vətənin hər övladı, sənin doğma balandır. Xoşbəxt sabahları yaradan ulu neman Böyük yol sükançıdan səndən bizə yadigar Bu yol Heydər yoludur, bu yol Ömər yoludur Bu yol ilham yoludur, bu yol inamdan